Hamı salam dostlar, hoş gördük sizleri. Dersimizə davam edirik. Biz keçən dəfə bir neçə irad var idi. O iradlar dedik, cavablandırdıq. Və düşünürəm, yaxşı bir cavab oldu. Qanici olan bir cavab oldu. İndi isə gəlirik, yenə hələ biz mövzumuzu induksiya və analogiya haqqında davam edirik. Problem əsasən bunlarda baş verir. Yəni induksiya və analogiyada. Deduksiyada zaten problem yoxdur və şübhələrə cavab verəndən sonra zaten aydın oldu ki, deduksiya insanı yəqinə çatdıra bilir. Müəyyən əqli nəticə gəlmək üçün, yəni yəqini əqli nəticə əldə etmək olur. Bu zəhətdən deduksiyanın üzərində çox qalmırıq. Ancaq iradlar var idi, iradlara cavablandırdıq. Amma məsələ bundan ibarətdir ki, görəsən, induksiya və analogiya insanı yəqinə, əqli nəticə olaraq bir yəqinə çatdırır, yoxsa yox. Bunun barəsində təbii ki, danışdıq, qeyd etdik müəyyən qədər ki, Muhammed Baqir Sədrin fikrinə əsasən induksiya insanı yəqinə çatdırır. Hətta natamam induksiya olsa belə insan yəqinə çatdıra bilər. Və qeyd eləyək ki, Avropa alimlərinlə İslam alimləri arasında da müəyyən münaqişələr var ki, bəziləri qeyd edirlər ki, yəni bunlar arasında müraqişə var ki, özdəki bu şeyin adı, yəni bu problemin adı induksiya problemi gedir. Bu müzakirə mövzusudur daha çox. Avropa məntiqçiləri və İslam məntiqçiləri, İslam alimləri arasında bu barədə İslam və Avropa məntiqçiləri arasında müraqişə, mübahisə var ki, induksiya insanı yəqinə çatdırır, yoxsa yox. Hətta təbii dediyim kimi, nəinki Avropa və İslam alimləri arasında, İslam alimlərinin özlərin arasında da belə bir problem var ki, induksiya insanı yəqinə çatdırır, yoxsa yox ki, Muhammed Baqir fərqli bir fikir ortaya qoyur və öz kitabında da bu barədə yazır. Dediyimiz kimi məşhur bir kitab var. İnduksiyanın məntiqi əsasları ərəbcədə Əl-Ususu Əl-Məntiqi Yəlil İstiqra adlı bir kitabdır. Orada bu barədə geniş danışır. İndi nə qədər tutarlıdır, nə qədər müvəffəq olub bunu ispat etməyə, o ayrı bir mövzudur. Qısa olaraq burada gələk qeyd eləyək. Mən istəmirəm çox uzadım, həm sıxıcı olmasın bizə. İnduksiya dedik ki, xüsusilərdən ümumiyə gəlib nəticə çatmaqdır. Məsələn, tutaq ki, deyirik ki, Beyrutda və yaxud da deyirik ki, Azərbaycanda, məsələn, çap olunan kitabların keyfiyyəti yüksəkdir. Məsələn, belə bir şey gətiririk. Və yaxud da qeyd edirik ki, məsələn, Azərbaycan Universitetinin tələbələri savadlıdırlar. Məsələn, bu kimi biz əqli nəticəni bunu gətiririk. Əqli nəticə təbii ki, bu əqli nəticəni gətiririk ki, Azərbaycanda çap olunan kitabların keyfiyyəti yüksəkdir və yaxud da Azərbaycan Universitetinin tələbələri savadlıdır və s. Buna gəlib çatmamız zihin burada xüsusilərdən ümumiyə gəlib. Yəni, xüsusiləri təcrübə edərək gəlib bu ümumi nəticə çatıb ki, Azərbaycanda çap olunan kitablar, məsələn, keyfiyyətli yüksəkdir. Və yaxud da Azərbaycan Universitetinin tələbələri savadlıdır. Yəni, birbaşa heç bir təcrübə olmadan deyə bilmərik ki, bu bir insan ümumi bir qayda ilə gəlib deyir ki, Azərbaycanda çap olunan kitabların keyfiyyəti yüksəkdir. Xeyr, bu gərək o təcrübə olunsun. Baxsın, məsələn, nəşriyyatlara, baxsın və yaxud da Azərbaycan universitetlərinə baxsın ki, görsün onlarda tələbələr necə oxuyur. Bir-bir hamısını təcrübə etməlidir. Ona görə alimlər belə qeyd edirlər ki, induktiv əqli nəticəni belə izah edirlər ki, müəyyən bir xüsusiyyətin digər bir şeylə əlaqəsini, özü də əlaqəsi, çünki burada əlaqə fərqi var. Əgər əlaqəsini, xüsusiyyətini, müəyyən bir şeyin xüsusiyyətinin digərindən əlaqəsi deyəndə, bu sanki analogiyada oxuşa bilər. Onda bunların fərq nə oldu? Burada fərq var. Müəyyən bir xüsusiyyətin digər bir şeylə əlaqəsini davamlı olaraq müşahidə etdiyimiz zaman tədricən o şeyin predmetləri barəsində hətta sonra gələcək, hələ təhlil etməmişik, sonra gələcək predmetləri barəsində də ümumi bir nəticə çıxarmağa bizdə hazırlıq yaranır. Yəni, bu xüsusiyyət və ya hadisə bir neçə predmetdə təkrarlı şəkildə baş verdiyinə görə bu hökmü keçmiş və gələcək şeylərə də aid edirik. Məntiqçilər əqli nəticəni
induksiya adlandırırlar. Bax, bu dediyimiz şeydə əqli nəticəni induksiya adlandırır və belə deyirlər ki, tərifində induksiya xüsusidən ümumiyyə olan əqli nəticədir. Buna görə də zihin induksiyadakı hərəkət mexanizmi deduksiyadakı hərəkət mexanizmin əksinədir. Deduksiyada isə ümumidən xüsusiyə hərəkət deməkdir. Burada isə xüsuslərdən təcrübə eləyirsən nəsnələri, ümumi bir nəticəyə gəlirsən. Və induksiyada dedik ki, yerə bölünür tam və natamam. Aydın oldu ki, tamda budur ki, bütün hamısın, predmetdən hamısını təcrübədən keçirirsən. Məsələn, 5 dənə predmet varsa, 5-ini də təcrübədən keçirirsən. Amma milyonlarla, məsələn, predmetləri varsa, təbii ki, onun hamısını təcrübədən keçirmirsən, bir neçə hissəsini təcrübədən keçirirsən. Tam induksiya odur ki, ümumi bir anlayışın bütün predmetlərinə aid olması. Tam şəkildə araşdırdıqdan sonra biz bir nəticə gəlib çatırıq burada. Əlbəttə, qeyd edək ki, məntiqçilər deyirlər ki, əgər tam olarsa, tam bir araşdırma baş verərsə, təcrübədən keçərsə, bu olacaq yəqini. Yəni, bu deduksiya kimi insanı yəqinə çatdırır. Fərz eləyək, elə bir anlayış var ki, məsələn, tutaq ki, fərz eləyək, X adlı bir heyvan var, tutaq ki. X adlı bir heyvandır, X bir heyvandır, onun xaricanda cəmi 5 dənə predmeti var, başqa bir predmeti də yoxdur. İndi biz təhlil eləyəndə, misal olaraq, X olan heyvan ağdır, təbii ki, biz necə buna gəlb nəticə çatdırıq? 5 dənə idi, bir-bir təhlil edib, baxdıq, gördük ki, hamısı ağdır və bu tam olur. Məntiqçilər tam induksiyanı deduksiyaya aid edirlər bu cəhətdən. Deyirlər ki, tam induksiya elə həmin o deduksiya kimidir. Və onu təqsimli deduksiya adlandırırlar. Sadəcə olaraq, indi birini deduksiya edirlər. Deduksiya bizim bildiyimiz həmin deduksiya. Amma o ki, gəlib induksiya ilə bütün hamısını təcrübədən keçirirsən və hamısını təcrübə keçirsən tam bir əqli nəticəyə gəlib çatanda buna adını belə deyirlər, fərqlənmək üçün qeyd edirlər ki, təqsimli deduksiya. Buna isə təqsimli deduksiya deyirlər. Məsələn, bir dənə misal deyək. Baxın, bəzi misallar var ki, onları biz əslində görürük ki, sanki induksiyaya oxşuyur. Yəni, sillogizm əqli nəticə burada induktiv əqli nəticə kimi gəlir. Amma əslində bunun içərisində induktiv yox, deduktiv bir şey var. Ona görə bu cəhətdən tam sayılır. Bəzən tam ona görə deyirlər. Yəni, misal deyim mən. Bəyək dediyim misal, 5 dənə heyvan deyəndə X, bütün X, məsələn, heyvanlar ağdır. Əslində bu bir növ belə də deduksiya oxşuyur. Çünki bütün qaydanı, ümum bir şeyi ortaya çıxartdın sən. Ümum bir, necə deyim, qanunu ortaya çıxartdın. Məsələn, baxın, burada biz deyirik ki, hər bir həndəsi figur məhduddur. Bu, ümumi bir şey gətirir. Dedik ki, hər bir həndəsi figur məhduddur. Ümumi bir qanun. Yaxşı, çox gözəl. Niyə məhduddur? Deyirəm ki, çünki bütün dairəvi figurlar, eləcə də bütün bucaqlı figurlar məhduddur. Onlar da figur olduğuna görə deməli, hər bir həndəsi figur məhdud hesab olunur. Onlar da həndəsi figurlardır. İstər dairəvi olsun, istər bucaqlı. Necə gəlib çatdım buna? Sanki ilk baxışdan buna oxşuyur ki, bir insan oturub bütün figurlara araşdırıb bir-bir. Məsələn, dairəvi figurları və buzaqlı figurları bir-bir götürüb, araşdırıb, baxıb, gör ki, bəli, bunlar məhduddur və xüsusidən ümumi bir nəticə alıb ki, hər bir həndəsi figur məhdud hesab olunur. Sanki burada bir induktiv əqli nəticə ilə gəlib çatıb. Amma əslində bunun içərisində, yəni bu əslində deduktiv olan bir əqli nəticədir. Zahirən ilk olaraq belə görünür, əslində bu deduktivdir. Necə deduktiv? Məsələn, indi aşağıdakına baxan. Burada deduktiv nədir? Demək, burada bir təqsimi və iki sadə hökmə əsaslanaraq biz gəlib deyirik ki, hər bir həndəsi figur məhduddur. Hər bir həndəsi figur məhduddur. Biz gəlib bunu induktiv vasitə ilə təcrübən etməmişik. Bu ilk baxışdan birinizin dediyimizdə misalda ilə görsənir. Amma hər bir həndəsi figur məhduddur. Gəlin, biz bunu deduktiv olaraq təhlil edək. O da necə? Deyirik ki, birinci təqsim hökmü gətiririk. Deyirik ki, hər bir həndəsi figur ya dairəvidir, ya da bucaqlıdır. Bu bir. İkinci, bu təqsimi bir hökmü idi. İndi isə ikinci sadə hökmü gətiririk. Daha doğrusu, ikinci
bir dənə sadə hökm gətiririk. Deyirik, hər bir dairəvi fiqur məhduddur. Sonra üçdə gətiririk yenə sadə hökm. Yəni üçüncü hissədə ikinci sadə hökm. Hər bir bucaqlı fiqur məhduddur və bunların vasitəsilə biz gəlib dedik ki, hər bir həmdəsi fiqur məhduddur. Burada isə təbii ki, bu induksiya yox, deduksiya olur. Nəyə görə? Çünki deyir ki, hər bir həmdəsi fiqur ya dairəvidir, ya bucaqlı, ya dairəvidir, ya da bucaqlıdır. Ümumidir bu, bəli. Təhlilsiz deyirəm mən, təcrübə etmədən. Hər bir dairəvi fiqur məhduddur, bu da ümumidir. Hər bir bucaqlı fiqur məhduddur, bu da ümumidir. Onun bu ümumilərdən biz gəlib nəticə alırıq ki, hər bir həmdəsi fiqur məhduddur. Burada bir-bir araşdırmaq yoxdur. Biz gətiririk hər bir, yəni ümumi olaraq, belə deyək, ümumi bir qanundur bu. Amma yuxarıda deyəndə hər bir həmdəsi fiqur məhduddur. Niyə? Çünki bütün dairə fiqurlar artıq burada sanki anlaşır ki, çünki bütün dairə fiqurlar, mən nə edirəm, gedib bir-bir araşdırıram. Amma ikincidə bir-bir araşdırma yoxdur. Ümumi qanunlarla gətirirsən, ümumi qanunu ortaya çıxardırsan. Ona görə də alimlər, məntiqçilər qeyd edirlər ki, tam induksiyanı bəzən gəlirlər onlar deduksiya aid edirlər, birləşdirirlər və onu təqsimli deduksiya adlandırırlar. Əlbəttə, indi istisnalar var. İşim yoxdur bundan. İstisna ola bilər ki, xeyr, elə bir şey var ki, mütləq olaraq təcrübə etməlisən sən, sonra ümumi qanuna gəlib çatmalısan. Yəni, təcrübə etmədən ümumi qanunu çıxarda bilməzsən. Yəni, bu qaçınılmazdır. Belə şey ola bilər. Bu induksiya, tam induksiya idi. Tam induksiyada dedik ki, bütün predmetləri araşdırır, bütün predmetləri təcrübədən keçirir və bəzən dedik ki, tam induksiyanı gətirirlər, elə deduksiya aid edirlər, adını da qoyurlar təqsimli deduksiya. Natamam induksiya isə məlum məsələdir. Yəni, xüsusiyyətin bir neçə predmetdən araşdırmalısınız, bütün predmetlərdən yox. 10 dənə, məsələn, X heyvanlar var. Mən gəlib 6-sına baxıram, 7-sına baxıram, görəm ağda deyirəm ki, məsələn, bütün X olan heyvanlar ağdır. Amma mən üçünü təcrübə etmədim. Bu, natamam olaraq induksiya olur. Sən hamısını təcrübədən keçirmədin. Burada sadəcə sual, başqa bir sual ortaya çıxır. O da budur ki, natamam induksiya bizdə ümumi hökmə yəqin yaradır mı? Bunu da qeyd etdik ki, İslam və Avropa məntiqçiləri və mütəfəkkirlər tərəfindən müxtəlif nəzəriyyələr sürülmüşdür. Bunda biz dərinliyinə, təfərrüatına varmırıq. Bəzi alimlərin nəzərinə əsasən belə qeyd edirlər ki, deyirlər ki, sırf müşahidəyə əsaslanan induksiya insanda yəqini yox. Yalnız ehtimal yarada bilər. Ancaq hər hansı bir induksiya səbəb orada kəşf olmasa, əvvəllə demişdik, bəli, belə induksiyada insanda yəqin hasil edəcək. Misal, gələcək dərsdə də növbəti indi məsələdə deyəcəyik. Bəli, sırf müşahidə ilə deyirsən, sən 5 dənə heyvanı məsələn müşahidə etmişsən, X olan heyvanı müşahidə etmişsən və deyimizən ki, məsələn, bunlar ağdırsa deməli, obsilər də ağdır. Müşahidə ilə xeyr, müşahidə sadəcə ehtimal yarada bilər. Amma sən yəqin yarada bilməz, hamısını görməmsən, təcrübədən keçirməmsən, müşahidə etməmsən. Lakin dediyimiz kimi, əgər bir səbəb kəşf olmazsa, bəli, onda bir səbəb kəşf olunacağı təqdirdə digərlərini təcrübədən keçirməsən də olar. Digərlərini təcrübədən keçirməsən də onu gəlib biz deyə bilərik, ümumi bir nəticə, ümumi bir qanun əldə edə bilərik. Məsələn, tutaq ki, misal üçün deyək. Biz deyirik ki, natamam induksiyada bir dənə bizim misalımız var. Deyirik, metalın istilik nəticəsində nə olur? Burada bir dənə misal deyək. Məsələn, məntiqçilər qeyd edirlər ki, əgər biz hansısa bir metalın, dəmirin istilik nəticəsində məsələn, əridiyini görürüksə, burada sırf bir neçə dəmir müşahidə etməklə, təbii ki, biz yəqinə çata bilməliyik. Çünki bütün dəmirləri və yaxud metalları müşahidə etməmişik ki, o filan istilik dərəcəsində ərir yoxsa yox. Amma burada ümumi bir səbəb kəşf olunarsa, onun üçün qeyd olunur, əgər induksiyada səbəb kəşf edilərsə, yəni əgər induksiyada keyfiyyətin səbəbi aşkara çıxarılarsa, hətta natamam olsa belə yəqin edilsin ki, burada bir səbəb var. Fərq yoxdur. Bu səbəb əgər
Bu dəmirdə yox, digər dəmirlərdə səbəb gerçəkləşsə, o səbəbə görə o məsələn əriyəcək. Belə olduqda ona məntiqi terminlə təcrübə deyilir. Məsələn, natamam induksiya metalın istilik nəticəsində genişləndiyini kəşf edilərsə, yəni bu keyfiyyətin metalın təbiətində olduğu aşkara çıxarsa, o zaman biz ümumi bir qaydanı əldə edə bilərik. Metalın təbiəti elədir ki, fərz eləyək, keyfiyyəti, bu keyfiyyəti ərimək, məsələn, filan istilikdə məsələn, metal əriyir, dəmir və yaxud da əriyir. Bu keyfiyyətin metalın təbiətində olduğu aşkar olmarsa, yəni metalın elə bir keyfiyyəti var ki, o filan dərəcədə mütləq olaraq əriməlidir. Bu metalın keyfiyyəti budur. Artıq bu ümumi bir səbəb hesab olunur. Burada ümumi bir səbəb olarsa, ümumi bir səbəb deməyək, yəni səbəb kəşf olunarsa, bir şeydə səbəb kəşf olunarsa, onda bəli biz digər metallarda təcrübə etmədən deyə bilərik ki, bəli, bütün metallar filan istilik dərəcəsində, məsələn, istiliyin filan dərəcəsində əriyir, aradan əriyir. Axı, digərlərini müşahidə etməmsən, ehtiyac da yoxdur, metalın keyfiyyəti budur. Ümumi bir mən səbəb əldə edə bildim. O cür qeyd olunur ki, məsələn, natamam induksiya metalın bir də oxuyaq istilik nəticəsində genişləndiyi kəşf edilərsə, yəni bu keyfiyyətin metalın təbiətində, bu keyfiyyətin metalın təbiətində olduğu aşkara çıxarsa, o zaman biz ümumi bir şey əldə edirik. O ümumi də nədir? Həmişə tam səbəb olduqda nəticə də olmalıdır. Əgər tam səbəb gerçəkləşsə, nəticə də baş verməlidir. Biz bir tam səbəb burada kəşf elədik. Burada da metalın keyfiyyəti budur ki, filan dərəcədə, məsələn, istiliyin filan dərəcəsində əriyir. Bu artıq tam bir səbəbdir. Və biz tam səbəbi burada kəşf etdik. Əgər tam səbəb varsa, tam səbəb olarsa, deməli, nəticə də mütləq olmalıdır. Və metal, məsələn, istiliyin filan dərəcəsində olarsa, təbii ki, o 100% əriməlidir. Çünki metalın keyfiyyəti budur. Əriyərsə deyəndə, yəni genişlənərsə, təbii ki, məqsədim budur. Bayaqdan mən əriyərsə deyirəm, genişlənərsə, filan dərəcədə, məsələn, olarsa genişlənər. Ərimək də məqsəd, yəni budur ki, o əriyir bir növ, əriyib, məsələn, genişlənmək məqsədi ilə demək istədim. Bu da o yer, demək, induksiya, natamam olan induksiya o zaman, belə deyək, insanı yəqinə çatdıra bilər ki, burada tam olan bir səbəb kəşf olmasın. Əks halda tam səbəb kəşf olmasa, insanı yəqinə çatdıra bilməz. Növbəti, digər məsələ analogiya. Analogiya da nədir? Analogiya bir xüsusiyyətə görə, məsələn, bir şeyin, bir nəsələn, bir xüsusiyyətini götürürsən və digərinə də hökm edirsən. O xüsusiyyəti oxşatma deyərlər də. Yəni, bundan gətirirsən bunun bu xüsusiyyətinə görə, bunun xüsusiyyətinə görə o birisinə də eyni şeyə hökm edirsən. Məsələn, Hüseyn necə dərs oxuyur, sual verilsə, biz nə deyəcək? Deyəcək, Hüseyn, məsələn, cavab olaraq deyirək ki, Hüseyn yaxşı oxuyur. Nəyə əsasən yaxşı oxuyur? Çünki Hüseynin yaxşı dərs oxuduğunu biz necə bilirik? Hüseynin yaxşı dərs oxumağını mən bilirəm. Ona görə deyirəm ki, çünki mən Hüseynin qardaşının yaxşı dərs oxuduğunu bilirəm deyə gəlib burada deyirəm ki, Hüseyn yaxşı oxuyur. Hüseyn, məsələn, qardaş tutaq ki, Həsəndir. Həsən yaxşı oxuyur deyən ona görə deyirəm ki, Hüseyn yaxşı oxuyur. Həsənin bir xüsusiyyəti var, yaxşı oxumaq və Hüseyn də onun qardaşı olduğuna görə o xüsusiyyətə görə deyirəm, bu da yaxşı dərs oxuyur. Belə deyilir, çünki mən Hüseynin qardaşını, məsələn, yaxşı dərs oxuduğunu bilirəm. Əgər qardaşı yaxşı dərs oxuyarsa, deməli, özü də dərslərini yaxşı oxuyur. Bu, təbii ki, insanı heç bir zaman yəqinə çatdıra bilməz. Zehin burada nə edir? Zehin tərifində belə deyirlər, zehnin hər hansı bir predmetə müəyyən bir xüsusiyyətin olmasından həmin predmetə oxşarlığı olan digər bir predmetin də həmin xüsusiyyətə malik olmasını nəticə alması analogiya adlanır. Analogiyanın tərifində belə deyirlər və yaxud da başqa bir tərifindən deyirlər ki, hər hansı bir fərddə müəyyən bir xüsusiyyətin olması vasitəsilə bu xüsusiyyətin həmin fərdlə oxşarlığı olan digər bir fərddə də olmasını ispat etməyə analogiya deyilir. Yəni, xülasə, digər bir oxşarlığı götürürsən, bunlar qardaşdır. Qardaş olduğuna görə o yaxşı oxuyursa, o da ona oxşamalıdır. Yəni, o xüsusiyyəti də buna aid edirsən. Çünki bunların oxşarlığı var, yəni qardaşdır.
İndi işimiz yoxdur. Bunu deyəcəyik ki, təbii ki, bu keçərli deyil. Çünki nə qədər qardaşlar var, biri yaxşı oxuyur, amma digəri məsələn yaxşı oxumur. Yəni, bu oxşarlıq biz istə gəlib bunu, bununla belə bir nəticə çata bilmərik. Və yaxud da, məsələn, mən gəlib deyirəm ki, filan kəs yaxşı oxuyur, nə əsasən, analogiya məsələn burada eləyirəm. Ona görə yaxşı oxuyur ki, məsələn, o, indi başqa cür də ola bilər. Belə deyək, onun anası müəllimədir, məsələn, tutaq ki, bu heç də keçərli deyil. O demək deyil ki, indi burada bir oxşarlıq var deyə müəllimə də öyrədə bilər falan, bu heç də keçərli deyil. Təbii ki, ola bilər ki, bu misal naqis olsun bir yerə qədər, amma ən yaxşı misal dediyimiz həmin bu misaldır. Burada da qeyd olunur, məsələn, bir ailədə və yaxud da bir məktəbin eyni sinifdə tərbiyə alan və nə çox şəxslər vardır ki, istedad, əxlaq və s. cəhətindən bir-birindən fərqlidirlər. Yəni, məktəbə, eyni məktəbə oxuduqlarına görə hamımız deyənmərik ki, bu eyni məktəbə oxuyurlar deyə ikisi də yaxşı oxuyur. Biri yaxşı oxuya bilər, nə qədər adamlar var eyni məktəbdə oxuyur, amma cəhətlər fərqlidir. Elə bayaq dediyim misalda oturur, məsələn, biraz misalları təkmilləşdirək. Filan kəs yaxşı oxuyur. Niyə? Çünki anası müəllimədir və yaxud da belə deyək, filan kəsin qardaşı yaxşı oxuyur. Çünki niyə? Çünki bunların, məsələn, iki qardaşlar və bunların anası müəllimədir. Onlar ikisi də, məsələn, anasının yanına hazırlığa gedir, anası onları öyrədir və yaxud da heç də belə deyil. Nə olsun ki? Ola bilər ki, nə qədər adam var ki, anası müəllimədir, iki dənə, məsələn, övladdır, amma biri pis oxuyur, biri yaxşı. Bu heç də demək deyil. Bu, belə misal, bu daha təkmilləşdirmiş. Bu misalı belə, desək, düzgün olar. Bəyək dediyim, biraz narisi olsun. Ola bilər. Başqa bir məsələ, analogiyanın ünsürlərindən danışacaq. Analogiyanın bir neçə ünsürləri var. Dörd dənədir. Bir, əsas. İki, tabi. Üç, müştərək cəhət. Dörd, keyfiyyət. Bu, dörd dənə ünsür vasitəsi ilə analogiya meydana gəlir. Məsələn, misal deyək, üzərində təhlil edirlər. Deyirəm ki, Yasin və Cavad qardaşdırlar. Buna görə də əgər Yasin çalışqan tələbədirsə, deməli, Cavad da çalışqan tələbədir. Analogiya oldu burada. Burada Yasin əsas gedir bu misalda. Çünki əsas burada götürülən əqli nəticə kimdən çıxarılmır? Yasindən çıxarılır. Cavad isə tabidir. Cavad barəsində bir əqli nəticə çıxarmaq, Yasin, ona görə əsası Yasin vasitəsilə daha doğrusu əqli nəticə çıxır. Amma Cavad da ona görə tabi adlanır ki, Cavad nəyin vasitəsilə əqli nəticə çıxarılır o? Kimin vasitəsilə? Təbii ki, Yasin. Ona görə Cavad burada tabidir. Amma bu nəticəni də çıxartmaq üçün müştərək cəhətləri olmalıdır. O müştərək cəhət nədir? Qardaşlıq onların müştərək cəhətlərdir. Qardaşlığa görə çıxır. Və yaxşı bir keyfiyyət olmalıdır. O keyfiyyət də burada çalışqanlıq keyfiyyətindən söhbət gedir. Çalışqan da burada keyfiyyət adlanır. Əsas dedikdə keyfiyyətini yəqini şəkildə bildiyimiz tərəf. Birinci, bir yəqini şəkildə bir şey bilməliyik. Əsas olan bir şey ki, ona biz onun vasitəsini əqli nəticəyə gəlib çata bilək. Ona görə burada Yasin əsasdır. Keyfiyyətini yəqin şəkildə bilirik biz ki, Yasin doğrudan da çalışqandır. Tabi dedikdə, əsas tərəfin keyfiyyətini aid etmək istədiyimiz digər tərəf nəzərdə tutur. Gəlib burada cavadı nə edirik? Tabi edirik Yasinə və əsas tərəfin keyfiyyətini gəlib aid edirik cavada. Müştərək də deyəndə, yəni müştərək cəhət iki tərəfin oxşar cəhətinə deyilir. Burada iki tərəfin oxşar cəhəti var deyən, ona görə biz gəlib əqli nəticə əldə edə bilirik burada. İndi işim yoxdur, düzgün doğrundur, bu işim yoxdur. Zaten elə ki, analogiya faydalı deyil, düzgün deyil. Keyfiyyət də təbii ki, keyfiyyət isə o şeydir ki, əsas tərəfdə onun olmasına yəqinimiz var, yəni çalışqan. Tabidə də onun olduğuna ispat etmək istəyirik. Çalışqanlıq, məsələn, burada Yasində var deyə biz ona görə onun vasitəsində istəyirik ki, deyək ki, Cavad da çalışqandır. Bu, dörd dənə ünsürü analogiyada biz bilməliyik. Dörd dənə ünsür. Bu, dörd dənə ünsür vasitəsi ilə analogiya yarana bilər. Və yadınızda biz qeyd etmişdik ki,
Burada demək lazım ki və lap əvvəldə dedik ki, analogiya fiqdə, analogiya məsələn qiyas deyəndə fiqdə qiyas həmin bu analogiya nəzərdə tutulur. Fiqdəki qiyas həmin bizim dediyimiz deduksiya deyil. Fiqdə biz deduksiyanı tətbiq edə bilərik. Çünki deduksiya yəqinə çatdırır insanı. Amma analogiyada fiqhin dediyi qiyas həmin analogiyadır. Sual bundan ibarətdir. Bir dənə bir axırıncı məsələni təhlil edək. Analogiya insanda dedik ki, sual deyəndə, yəni sualı əvvəli qismən vermişdik. İndi cavab verək. Analogiya insanda idrak, buna deyərlər kinesioloji dəyəri var. Yəni idrakda kinesioloji bir dəyəri var. İnsanda insan yəni yəqinə çatdıra bilir. İnsan bir məlumat əldə edə bilər oradan. Yəqinə məlumat əldə edə bilər yoxsa yox. Təbii ki, qeyd etmək lazım ki, analogiya insanda yəqin, zən, yaxud da güman, bunların heç biri, bu üçündən biri. Birinci budur ki, analogiya insanda yəqin çatdırmır, insana yəqin hasil olmur analogiya vasitəsi ilə. Çünki təhlil edirik ki, bir oxşarlığa görə deyə bilmərik ki, bu birisində də məsələn bu ola bilər. Bu çalışqandırsa, bu da qardaşdır, demək bu da çalışqandır, bu mümkün deyil. Yəni, yəqinə, ola bilər, mümkün deyil, mənə də yox, ola bilər, sadəcə olaraq yəqinə çatdırmır. Zən də yoxdur, burada zən də yoxdur, insanı zən də gətirmir. Zən nədir, məsələn, 90%, 90% əbələdir, yox, zən deyil. Aydın məsələdir ki, bəs yaxşı güman, güman ola bilər, yoxsa yox? Güman bəli, ola bilər. Güman artıq zəndən, yəqindən fərqlidir. Burada da qeyd olunur. Bir termin olaraq biliyin ehtimal dərəcəsi güclü olduqda zən deyərlər, zəif olduqda isə güman adlanır. Məsələn, tutaq ki, 100%-dir. Bu 100%-da məsələn, 80%-i zəndir, 20%-i məsələn, güman gedir. Burada da qeyd olunur. Ehtimal dərəcəsi güclü olduqda zən, zəif olduqda isə güman adlanır. Güman adlanır. Burada da insanda sadəcə olaraq analogiya insanda güman yarada bilər. Zəif bir dərəcə ola bilər. Zəif bir dərəcə ilə biz deyə bilərik ki, bəli, filan kəs çalışqandır. Çünki o filan kəsin qardaşdır. O filan kəs də çalışqandır. Deduksiya gəldikdə, deduksiya insana yəqin yaradır. Çünki dedik, ümumi bir qanunla qəbul etdiyimiz bir paradoks qeyri-mümkündür, məsələn, bununla gəlib çatırıq. Bütün insan canlıdır. Bu, ümumidir. Ümumi bir qanun vasitəsinə gəlir və insanı yəqinə çatdırır. Zən isə, induksiya isə zən yaradır. Aha, induksiya amma zən yaradır. Niyə? Çünki induksiya sən təcrübə edirsən, xarici aləmdə predimentdən əksərin təcrübə edirsən və sən, məsələn, gəlirsən burada deyirsən ki, 70% ola bilər ki, bəli, 70% mən, daha doğrusu, belə deyək, mən yarısını təhlil etdim, təcrübədən keçirdim və gördüm ki, dəmir, metal istilikdə genişlənir və mən 70% gəlib buna çatdım ki, zən edirəm ki, bəli, bütün dəmirlər, bütün metallar istilik dərəcəsində genişlənir. Amma təbii ki, ola bilsin, səhv də olsun. 20%-i, 30%-i, məsələn, 70-dən 30%-i səhv olsun. Çünki hamısını təcrübə etməmişəm. Burada təcrübə olduğuna görə zən olur. Da güman olmur, əksərin təcrübə edirsən. Analogiyada isə dediyimiz kimi, analogiya insana heç də, heç bir analogiya ancaq güman səviyyəsində ola bilir. Güman səviyyəsi var. İlla təbii ki, bayaq qeyd etdim ki, əgər induksiya orada tam səbəb kəşf olunarsa, onda başqa mövzu. Tam səbəb kəşf olunsa, bəli. Onda bu deduksiya kimi insanı yəqinə çatdıra bilər. Və yaxud da, bunu qeyd etməmişik, qeyd edirik, analogiyada eyni ilə bu cürdür. Yəni, müştərək cəhətin, qardaşlıq, məsələn, Həsən Hüseyin qardaşdır, müştərək cəhətin, əsasdakı keyfiyyətin, çalışqanlığı, məsələn, tam səbəbi olduğu məlum olsa, bəli, biz onda gəlib burada deyə bilərik ki, bu insana yəqinə çatdırır. İndi təbii ki, misal üçün qeyd edək, məsələn,
fərz edək, gəlib deyirik ki, Həsən Hüseynin qardaşıdır. Həsən çalışqan tələbədir. Nəyə əsasən? Çünki Həsən Hüseynin qardaşıdır, Hüseyn də çalışqandır. Hüseyn çalışqan olduğuna görə Həsən də çalışqandır deməli. Bu kesərli deyil, sadəcə bir gümandır, amma əgər tam səbəb kəşf olunarsa, fərz edək ki, buradakı tam səbəb misal üçün belə deyək, elə bir tam səbəbdir ki, məsələn, deyirik ki, bunlar filan məktəbə, filan hazırlığa gedirlər və o hazırlıqda kim pis oxusa, onları, o tələbələri xaric edirlər o məktəbdən və yaxud universitetdən. Və buradan aydın olur ki, demək burada bir tam səbəb var. Həsən çalışqan, Hüseyn çalışqandır. Çalışqan olduğuna görə, Hüseyn ona görə çalışqandır ki, Həsən onun qardaşıdır, Həsən də çalışqandır. Amma sırf buna görə götürmürük. Biz burada gəlib nə deyirik? Burada deyirik ki, sizə eyni universitetə gedir. Düzdür, bu çalışqandır, bu da çalışqandır. Amma tam səbəb bu deyil. Tam səbəb budur ki, ikisi də eyni universitetə gedir. Artıq bunun vasitəsinə və universitetdə də, o məktəbdə də və yaxud hazırlıqda oxumayan tələbələri xaric edirlər. Onlar orada qala bilməzlər. Bu tam səbəb kəşf olunsa, bəli, onda deyəcək ki, bəli, bu da insanı yəqinə çatdırır. Əks halda, bu tam səbəblər olmasa, sadəcə olaraq dediyimiz analogi olsa, güman olacaq, burada insana güman gətirəcək və yaxud da həmin dediyimiz induksiyada, natamam induksiya olsa, tam səbəb kəşf olmasa, insana sadəcə olaraq zəng yaradacaq. Onun üçün bunu da oxuyaq, kifayətləyək. Analogiyada da məsələ eyniylə bu cürdür, yəni induksiyada kimi. Yəni, əgər müştərək cəhətin əsasdakı keyfiyyətin tam səbəbi olduğu məlum olarsa, o zaman yuxarıda işarə olunan səbəbiyyət qaydasına əsasən həmin keyfiyyətin tabidə də olmasına hökum edərik. Belə bir analogiya əslində deduksiya ilə nəticələnir və onun yəqini olmasına səbəb olur. Burada diqqət edin dostlar, burada qeyd olunur ki, əsasdakı keyfiyyətin tam səbəbi məlum olarsa. Əsasdakı keyfiyyət nədir? Çalışqanlıq. Niyə çalışqandır? Çünki bu, onun filan universitetə gedir. Orada oxuyur və orada, belə deyək, çalışqan tələbələr ancaq götürürlər. Və məlum məsələ ki, bu da bunun qardaşıdır, bununla bir yerdə məktəbə gedir. Hə, onda deyəcək ki, bəli, bu analogiya düzgündür. Əlbəttə, indi başqa tərəflər də ola bilər. Mən biraz sadə gətirdim ki, başa düşə bilək. Çünki bu birisi tərəfdən biraz insana nəzəri olaraq qalır. Fərz edək ki, Həsəndə elə bir keyfiyyət var ki, o keyfiyyət, həmin keyfiyyət Hüseyndə də olmalıdır. Yəni, o keyfiyyət tam olan bir şeydir, qardaşlığı təsir edəcək bir şeydir, məsələn, deyək. Buna qədər dostlar, ümid edirəm fikrimi izah edə bildim. Artıq biz 5 məntiqi fənnə daxil olacaq. Məntiqin olan hökmlər ikinci predmet olan əqli nəticədən qutardıq və dedik ki, əqli nəticələr bu formalarda ola bilir, müxtəlif əqli nəticələri keçdik. Bundan sonra biz 5 məntiqi fənnə daxil olacaq. Sağ olun dostlar, salamat qalın. Elhamdülillah, Rabbil alamin.